Əhməd bəy, dekabr 28-də qonşumuz İranda etiraz aksiyaları başladı. Nə baş verir İranda, nə dəyişəcək və yaxud nə dəyişməlidir? Bu proseslərin gözlənilməz başlaması və gözlənilmədən də dayanması bu proseslərin idarə olunan olduğunu göstərdi. Bəli, özü də İranın dini baxımından ən mühafizəkar şəhərlərində ilkin proseslərin başlaması göstərdi ki, əksər ekspertlər fikirlədi ki, bu hakimiyyət daxili münasibətlərdən qaynaqlı. Yəni, prinsipsə İranda müəyyən islahat tərəfdarlarından mühafizəkar arasında gedən proseslərdir. Mən hesab edirəm ki, bu proseslər də göstərdi ki, İranda çox çözülməli proseslər var. Yəni, cəmiyyətin böyük bir qismi, tutaq ki, rejimə qarşı çox açıq şəkildə, çox aqressiv şəkildə köklənibdir. Və bu göstərir ki, İranın bugünkü mövcud siyasəti, yəni İranın yaxın ölkələrdə bir növ özünü jandarmeriya kimi aparması əhalinin böyük qismi tərəfindən maddi təminatlar baxımından dəstəklənmir. İlkin nəticələr budur. Qaldı orada Azərbaycanın iştirak edib etməməsi məsələsində gəldi. Azərbaycanların iştirak etməməsi məsələsində gəldi isə mən bir neçə fikir bildirmək istəyirəm. Birincisi, təəssüf gəlir ki, Azərbaycanlar İranda nə siyasi faktor kimi, nə mədəni faktor kimi qeydiyyatı almıyor. Yəni, o biri milliyyətlərin nümayəndələrinin hansısa şəkildə adından danışan, mövqe bildirən qurumlar olsa da, bizdə bu pərakəndəlik var. Yəni, bax, mən hesab edirəm ki, cənubda yaşayan soydaşlarımızın bir qədər daha aktiv olub, daha təşkilat şəkil olması vacibdir. Yəni, burada əsasən fikirlər ondan ibarət oldu ki, güya Azərbaycanın qoşulmaması, prosesin kim idarə eləməsindən bağlı idi və nəticələrin bəlli olmasından bağlıdır və bir qismində bildirir ki, bu məsələlər güya cənubda yaşayan azərbaycanlılara qarşı bir tələb, onları siyasi prosesə gətirmək fikri. Mənim fikrimə heç birinə razılaşmıram. Və yaxın şərqdə, xüsusilə Suriyada və İraqda baş verənlər göstərir ki, hansı millətlər, hansı toplumlar ki, siyasi səhnədə baş verən proseslərə aktiv şəkildə daxil edir, siyasi faktora, hərbi faktora çevrilə bilir, regionda proseslərin gedişində bir güc, bir qüvvə ortaya qoya bilir. Onların da istəkləri, maraqları tədrisən nəzərə alınır. Amma bəllidir ki, Orta Şərqdə böyük bir proje gedir. Bu, Amerikanın başlattığı, İsrailin dəstək verdiyi bir projedir və Avropa ölkələrdə çox zaman bunları dəstəkləyirlər. Müəyyən hallarda, tutaq ki, bir korrektələr olsa da əsasən dəstəkləyirlər. Yəni, bu proseslərdə mən hesab edirəm ki, Azərbaycanın daha aktiv şəkildə iştirak eləməsi üçün müxtəlif təşkilatlanması, proseslər münasibət bildirməsi ən azı, hətta bu iqtisadi tələblərlə belə olsaydı, bir faktor kimi ortada olması daha yaxşı olardı. Və mən hesab edirəm dünyada ki, cənubla bağlı siyasi təşkilatların, ictimai təşkilatların, diasporanın fəaliyyəti hansı şəkildə isə ən yumşaq şəkildə mütləq koordinasiya olunmalı. Yəni, bu cür forsmazlı situasiyalarda cənubda yaşayan qardaşlarımızın ümumi fikrini ehtib eləyən ən yumşaq şəkildə, tutaq ki, vahid bir fikir şəkildə olmasa da, müəyyən tezislər şəkildə ortaya qoyub, bir birliyə, bir yaxınlaşmaya ehtiyac var. Yəni, biz gözləsək ki, o ölkədə cənubda hansısa proseslər gedəcək, İranda məsələlər aydınlaşacaq, hər şey olacaq və bizim dövrümüz gələcəkdir, o dövrdə biz prosesə qatılacaq, tamamilə səhv fikir. Fikir verirsə, bu İraqda Kərkük məsələsinin ortaya gəlində, orada da böyük türk toplumları yaşayırdı. Prosesdə gedir, sonra bəlli oldu ki, Kərkük parlamentində 2000-1000 türk əsrli millət vəkili düşür və bəlli oldu ki, bu tamamilə kürdlərin nəzarətində olan bir zona kimi beynəlxalq gücü tərəfindən, dünya tərəfindən tanınır. Eynən də cənubda yaşayan soydaşlarımız da bilməli ki, onların Cənubi Azərbaycan türklərinin vətəni hesab edən əraziləri başqa millətlər də öz vətəni hesab edir. Onlar daha aktiv şəkildə olarsa, prosesin birində Cənubi Azərbaycanlılar da, baxmayaraq ki, sayı 50 milyondur, 100 milyonluq xalqlar da var ki, onların müəyyən, məsələn, Çinin daxilində, Hindistanda ki, onların heç bir haqq hüquqları hələ tam olunmuyor. Bunu baxın, mütləq mən hesab edəyim ki, aktiv proseslərdə iştirak etmək lazımdır və proseslərdə ağırlı olmaq lazımdır. Yəni, kiminsə oyunudur, mən bu oyuna qatırmıramsa, demək ki, ümumiyyətlə, oyun budur. Bu oyunda oynamaq qüdrətində, gücündə, intellektində deyilsənsə, demək ki, oyundan kənarsan və sənin heç bax maraqları nəzərə alınmıyor. Mütləq oyunlara qatılmağa, oyunlarda iştirak eləməyə, oyunlarda öz maraqlarını müdafiə eləməyə bacarmaq lazım.
Əhməd bəy, Azərbaycan Respublikasının bu məsələyə, İranda baş verən hadisələrə mövqeyi necədir, necə olmalıdır? Bu iki məsələyə mən burada xüsus edirəm. Birincisi, Azərbaycan cənubda yaşayan soydaşlarımız üçün çox gözəl bir örnək olmalıdır. Həm dünya üçün, həm də cənubdakı nə baxımdan ki, yəni biz burada elə bir gözəl bir ölkə qura bilərik, elə bir normal ölkə qura, bütün dünya başa düşər ki, Azərbaycanlılar özlərinə imkan verildikdə tam demokratik, sivil, dünyəvi bir dövlət qura bilir və dünya ilə heç bir problem yox, əksinə əməkdaşlıqla həmin region bütün dünya üçün açılmış olur. Təəssüf ki, Azərbaycanda bir baş verən proseslər bu fikri söyləməyə əsas vermir. Azərbaycanda görürsünüz ki, bir qədər avtoritarizmə meyillik var, antidemokratik rejim var, korrupsiya rüşvət müəyyən həddlər atır və bunlar Azərbaycanlılar onlara verilmiş imkanlardan, tutaq ki, Şimalda Azərbaycan nə cür istifadə elədi ki, elə deyil mi? Cənubdakılarda da bundan nə örnək götürə bilərlər? Belə bir mənfi bir imic yaradır. O baxımdan mən Azərbaycan hakimiyyətinin bu məsələdə mən dəfələrlə çıxışlarına bildirmişəm ki, Vahid Azərbaycan mövqeyindən, Azərbaycan gələcəyi baxımından biz bu ölkədə normal, gözəl bir dövlət yarada bilərik ki, və bu həm cənubdakı qardaşlarımız üçün tutaq ki, müəyyən prosesdə də istinad nöqtəsinə çevrilə bilər, dünyəvi haqlar baxımından, digər bu. İkinci məsələ nədir ki, məsələn, mən Azərbaycan hakimiyyətinin bu məsələlərə açıq müdaxilə etmə imkanlarının zəif olduğunu bilirəm. Hamıya bəllidir ki, İran son proseslərdə, tutaq ki, bu Amerikanın Ərəb ölkələrinin müdaxiləsindən sonra iki zəmin müddətdə son iki il ərzində regionda mövqeləri xeyli güclənirdi. Yəni, Rusiyanın açıq əməkdaşlar məsələsində, İraq məsələsində İranın əvvəlki mövqelərinin daha üstün mövqeləri gəlib, İrana qarşı müəyyən daha sanksiyalar, hədələr var idisə, artıq o görürsünüz, o beynəlxalq birliklər tərəfindən bu məsələdə yoluna qoyuldu. Yəni, mən Azərbaycan hakimiyyətinin birbaşa tutaq ki, İranda baş verən proseslərə açıq müdaxiləsini doğru saymıram və mümkünsüz deyil, heç buna ehtiyac yox. Ancaq yəni biz o işləri görə bilərik ki, şimalda, məsəl üçün, həm cənubdakı qardaşlarımızın insan haqları baxımından, haqlıqlar müdafiəsi baxımından, həm bayaq dediyim kimi, burada gözəl, onlara bir mesaj olabilecek, güzel bir cemiyetin kurulması bakımından bu işleri görmek lazım. Ben istiyorum ki bu meseleler bizim hakimiyyətin görmeli olduğu, bizim Azərbaycanların görmeli olduğu bir prosesdir ve bunu biz eləməmiş. Qayda ölkəmizdə bu yıl Azərbaycanda seçkil idi. Azərbaycanda istimai siyasi vəziyyət necədir? Demokratik seçkil mütü var mı? Azərbaycanda seçkil olsa da görürsünüz ki, heç bir seçki havası duyulmur. Bunun bir neçə nədənləri var. Son seçkilər, faktiki olaraq seçki keçirilmir. Hətta Azərbaycanda çox son seçkilər, demək olar ki, heç bülletenlər sayılmır. Prezident aparatından müəyyən bir nəticələri toplumu qoyulur ortaya. Həmin nəticələr də dairələrə, dairələrə məntiqələr gəlir. Orada da doldurulub, imzalanıb, qaytarılıb, gətirilir bir yerdə. Yəni, baxımdan götürəndə birincisi, Azərbaycanda antidemokratik bir rejim var və bunu bütün dünya görür. Seçkilər faktiki olaraq prezidentin saxtalaşdırılır. İkincisi, seçki qanunu elə bir hala gətirilib ki, faktiki olaraq siyasi partiyaların seçkilərdə iştirakı da həddən artıq məhdudlaşdırılır. Məsələn, seçki komissiyası kim istəyir seçkiyə buraxır, kim istəyir seçkiyə buraxır. Son prezident seçkilərində görürsünüz 9 namizəd buraxılmışlar. Bu açıq bir ssenari, açıq bir tamaşa idi burada. O tamaşanı poza biləcək bir güc, qüvvə yox idi. Həmin seçkilərə biz də qatılmaq fikrində olmuşduq. Partiyamızın namizədi ki, mən seçkilə iştirak etmək üçün imzalarını toplamışdım. Mənim öz övladlarımın imzasını da saxta göstərməklə, görə mənim yetərincə əlimin imzam olmadı və ona görə mən seçkilə bıraxmadılar. Bu baxımdan açığı biz indi çox çətin bir vəziyyətdik. Nəyə görə? İkili dilemma qarşısında qalmışıq. Biz seçkilərə qatılanda cəmiyyətdə böyük bir toplum deyir ki, siz bu saxta seçkilərdə iştirak eləməklə bura demokratiya görüntüsü verirsiniz. Elə deyil mi? Və əslində, hakimiyyətin işinə yarayırsa, o deyil, bizdə də siyasi partiyalara qatılmaq istəyir, o da biri verdi, imza toplanmadı, o biri topladı, verdi və s. belə. Biz qatılmadıqca da demokratik mühit daralır. Yəni, heç olmasa biz seçkilərdən istifadə edirik. Tutaq göz təbliğatımızı aparırıq, rejimi qarşı mövqelərimizi ortaya qoyuruq, fikirlərimizi təbliğ aparırıq. Bundan da bizim imtina eləndə biləcək ki, Azərbaycanda siyasi fəaliyyət üçün resurslar həddən artıq azdır. Yəni, bu baxımdan namizəd verəndə bir problemlə üzləşirsə, yəni həm cəmiyyətin qınağı gəlir ortadan ki, bəs cəmiyyət adətən radikal şəkildə bu hakimiyyəti söyməyi sevir açıqlıqdır. Ona görə ki, burdan o qədər yanıqlıdır ki, bu rejimin fəaliyyətləri o qədər ortadadır ki, o qədər belə harın, belə nə cür deyim, korrupsional rüşvət xor, əyri, uğru, Allaha və Tanrıya da zid bir siyasət göstərirlər ki, insanların içində bunlara qarşı çıxmanların hər birinə rəğbət var.
insanları sıxıblar, sındırıblar, qorxudublar və kimsə açıq şəkildə bunları çıxış edirsə, bunu dəstəkləyir. Yəni, bu anlar seçkiyə qatılanlarda hakimiyyətin oyun kimi yoxdur. Hatta qatılmaqsa, sonra günlərin bir gün qayıtında ki, bəs sizin fəaliyyətiniz görsəm, nə, nə partiya alarsınız ki, bəs hakimiyyətə qarşı bir mövqeyə göstərmirsiniz. Ona görə biz bu məsələləri partiyamızın yaxınlarda keçirilən qurultayında Allahın köməyində çözmək fikrindəyik ki, iştirak eləyək, eləmək. Mənim açıq özüm şəxsən iştirak eləməyin tərəfində. Niyə? Mövqə ki, bütün mümkün vasitələrdən istifadə etməklə mövqələri çatdırıb, ən azı, məsəl üçün, bir insan da olsa belə demokratik platformada deyənirsə, bu bir insanın özü də demokratik platformanın Azərbaycanda olduğunu göstəricidir. Baxmayaraq, çox azdır, sıxadır, genişlənə bilər. Ondan sonra, yəni biz də imtina eləsək, siyasətdən geri çəkilsək, meydanı həmin, tutaq ki, Siyavuş Novruzovlara və onların aponentlərinə, o tip adamlara verməklə, açıq Azərbaycanda cəmiyyətdə də bir nihilizm formalaşır. Yəni, bunların fikirlərinin səhv olduğu, yalan olduğu, televiziyaların səhərdən axşama yalan püskürdüyü hamıya bəridir. Və biz də heç bir televiziyara buraxılmırıq deyil. Heç onu seçkilər vaxtında tutaq ki, cəmiyyətlə görüşmək üçün həm imza toplama prosesində, həm sonra qeydiyyatdan keçərsə təbliğat prosesində insanlarla legitim görüşmə imkanları yana. Bundan istifadə eləmək lazım, çalışmalı. O da partiyada o imza toplamında iştirak edənlər, o çətini çəkənlər, o ağırlıqı görənlər, o məsələndə, məsələn, onlar əksəriyyəti istəmir. Deyir ki, biz neçə illərdir ki, bu saxtakarların proseslərində iştirak edirik və s. Ona görə, məsələ də qurultayda, Allahın köyünə qurultayda hər bir sayı yanıcı. Mən hesab edirəm ki, ən böyük problemlərdən biri də Azərbaycanda vəziyyətin yaranmasında milli demokratik düşərkənin pərakəndəliyidir. Milli demokratik prinsiplərə əməl edənlərin özlərinin müəyyən qüvvələrdən asılı vəziyyətə düşməsidir. Uzun illərlə bu ideyadan kənarlaşmış insanların ya təzyiqlər vasitəsində, ya iqtisadi çətinlərin nəticəsində, ya həbslər vasitəsində sındırılıb, düşərgənə zəiflədilməz. Amma buna baxmayaraq, mən hesab edirəm ki, kifayət qədər güc var Azərbaycan, resurs var. Azərbaycan insanının içində normal insan kimi yaşamaq istəyi var. Bu istəkləri düzəltmək lazım. Bu istəkləri böyüməsi üçün mütləq aktiv proseslər olmalı. Bunun üçün də Milli Demokratik Düşərgə mümkün qədər geniş koalisiyada bir araya gəlməlidir. Biz buna ümid edirik. Əgər bu baş verirsə, mən hesab edirəm ki, bu seçkilərdə hakimiyyəti bir mənalı şəkildə dəyişmək mümkün olmasa da belə, növbəti seçkilər üçün çox böyük zəmin hazırlamaq olar. Yoxsa, məsəl üçün, mən təqiqətən seçkilərdə ki, fəaliyyətləri dəyərləndirmirəm. Tutaq ki, Rüstəm İbrahim Bəyb kimi bir xəyalpərvar adamın arxasında düşüb, yalancı bir obraz qurub, sonradan da o da xəyal qırığına qurmağa ehtiyac yoxdur. Azərbaycanda mübarizə aparan, ortada olan, getdikcə ictimaiyyət tərəfindən qəbul etdirilməsi mümkün olan, heç kimin asıl olmayan siyasi qüvvələrin iradəsi ortaya gəlməli, fikir ortaya gəlməli. Biz buna çalışırıq, ancaq cəmiyyət hələ bizim istəklərimizə adekvat cavab verə bilmir, ortaya güc qoya bilmir. Buna görə biz də çalışırıq imkanlarımız daxilində və gözləyirik. Əhməd bəy, demokratik düşərgəni deyilən bir qüvvə, vahid namizədə olsa, simpatiyyət tərəfindən dəstəklənə bilərmi? Müəyyən prinsiplər ödənərsə, məsəl üçün, mən ötən seçkidə Milli Şuraya qatılmadım. Mən görürüm ki, açıq Rusiyanın projesi deyil, deyilmi? Sonradan özləri də bəyan edək ki, biz Rusiyanın projesini Azərbaycan projesi edək. El ölmüşdür Rusiya, sən onun projesini Azərbaycan projesi edirdin də. Özlərini sandırmaz. Mən Milli Demokratik Platformada adamım, prinsiplərin adamıyam açıq deyil. Müəyyən prinsiplər, bəlli prinsiplər ödənərsə, məsəl üçün, mən bütün siyasi fəaliyyətim boyu həmişə demişəm ki, mənim fikirlərim qəbul olunmursa belə, mən konsens verməyə hazırım. Öz fikirlərimi söylüyorum, onun üçün əksəriyyətdən razılaşdığı elə bir namizəd olursa, yenə onu dəstək edir. Amma bir şərtlə ki, bu kimisə projesi olmaz. Mən baxımdan, bəli, Milli Demokratik Düşərgə vahid namizəd məsələsini ortaya gətirəcəksə, yəni şəxsin kimliyini asırlar, prinsipləri, Azərbaycan Milli Demokratik maraqlarına, milli maraqlarına uyğun olursa, mən onu dəstək edirəm. Partiyamız onu dəstək edir. Çoxlarına maraqlıdır ki, bu seçkilərdə hakimiyyətin özünün namizədi kim olacaq? Sizin bu arada bir fikirləriniz var mı, ehtimalınız var mı? Bu məsələ ilə bağlı təbii ki, siz iki faktor. Müəyyən adamlar Mehriban xanımın namizədini irəli sürməklə gündəmə gəlmək. Ki, Mehriban xanım çox istədiyi ilə bağlı özünə bir siyasət qurub, nəyindənsə yararlanmağa çalışır, açılır. Yəni, Mehriban xanımın namizədini dəstəkləmək planı həmişə budur yaxud. Elə Rüstəm İbrahim Bəyov da Mehriban xanım namizədliyini dəstəkləyənlərin başında gedirdi. Hakimiyyətlə ilk narazılığı da oradan yaranırdı. Sonra bəlli oldu ki, bunun arxasında mülk məsələlər və s. yaradılacaq. Bu baxımdan mən hesab edirəm ki, bu hakimiyyət əgər namizədini dəyişirdi, deyilmi? Bu da konstitusiya dəyişirdi, nəyə ehtiyac vardır, deyilmi?
İlham Əliyev niyə 3-cü kərə olursa 4-cü kərə olmasın, 5-ci kərə olub 6-cı kərə olmasın. Bir. İkinci bu məsələdə mən məntiqlə yanaşmanın tərəfindəyəm. Həmişə bu məsələdə sual edirəm ki, bir anlıq fikirləşin ki, Mehriban xanım namizədliyini verdi və prezident oldu. İlham Əliyev nə ilə məşğul olacaq? Nə olacaq? Onlar bəzi fikirləşir, bəzi deyir ki, olacaq başınaz. Dedim mən, mən də analizlikdə insan var. Heç vaxt tutaq ki, Mehriban xanım apardığı müşavirədə oturub fərd kimi qalxıb ayaq üstünə nəsə izah edəcəyim, nəsə bir müsəlman kişi kimi mən görmürəm də, mümkündür. Yəni, ən az bu baxımdan tutaq ki, Mehriban xanımı deyirəm, prezident eləməmişdən qədər İlham Əliyevə yer tapın. Görün, bunu hara yerləşdiririz, bundan sonra bu məsələni gündəmə gətirir. Yəni, baxımdan bu nonsensdir. İlham Əliyev olacaq təbii ki, hakimiyyətə namizədir. Əgər tutaq ki, bu həddən artıq kritik vəziyyət yaranırsa, tutaq ki, Mehriban Əliyev o məsələni heç vaxt xilas eləmədi. Ona görə ki, bu bir komandadır, bir ailədir. İlham Əliyevə yaranan münasibətdə təbii ki, Mehriban xanıma da uyğun o şəkildə olur. Yəni, bu, Azərbaycan siyasi gündəmində yalanlar ortaya atılmış bu məsələ. Əhməd, bəşək görəyə sualınıza tərəfə cavab verdiyiniz üçün minnətdarım. Sağ olun.